Rezonansın bugünkü həmsöhbəti ömürlük məhkum Bəxtiyar Cəfərovdur. O, elədiyi ağır cinayət nəticəsində ölüm hökmü alıb. Bu cəza növü ömürlük həbslə əvəz olunduğundan o həyatını zindanda bitirməli olacaq. Gəlin bütün həqiqətləri faciəli taleyi yaşayan bu məhkumun öz dilindən eşidək. Cəfərov Bəxtiyar və nə olub? 1963-cü ildə Mingəçevir şəhərində anadan olmuşam. 12 apreldə. Elə ömrümün əksər hissəsini cavan vaxtlarımda Rusiyada keçirtmişəm. Mənim orada özümün müəssisəm olubdu. Oğlumun adını açmışdım. Bəxtiyar uzun illər Rusiyada yaşayıb. Bir müddət orada da məhkumluq həyatı yaşayıb. 91-ci ildə bu Azərbaycanın Qarabağ məsələsi qalxanda məni məcbur oldum ki, aləmi qorumaq üçün bir dənə silah almışdım. Çünki orada Azərbaycanların üstünə çox düşürdülər. Həmin silahla mənim evimdə silah axtarış edib tapıb məni həbsə düşmüşdüm orada. Tobolski şəhərində. Biraz gürültülü olsun deyənə, güya mən Azərbaycanları silahlandırıb ermənilərə qarşı orada qaldırmaq istəyirəm. Elə 2 il mənə həbs cəzası kəsdilər. Oradan da məni Tobolski şəhərindən İrkutski vilayətinə göndərdilər. Cəzamı çəkmək üçün. İkinci məhkumluğunu da qürbət diyarda yaşayan Bəxtiyar doğma Azərbaycana qayıtmağa məcbur olub. Uskut şəhərinin Zamnaçalnik KQB-sinin qızını güya oğurladığıma görə təzədən məni o cəzam qutarmamış ikinci bir cəzaya məhkum etdilər. İkinci cəzada 9 il 3 ay 9 gün cəza çəkdilər. Bu o demək idi ki, mən son günə kimi oturmalıyam. O cəzanı da il yarım çəkib məhkəmə qaydasında girov buraxdılar. Girov buraxandan sonra şəhər prokuroru dedi ki, sən yaxşı budur, çıx get Azərbaycana, sənə burada imkan verməyəcək yaşamaq. Bəxtiyarın Azərbaycanda elədiyi cinayət daha ağır və daha qanlı olub. Bu hadisə zamanı iki nəfər həyatını itirib. Mən gəldim Azərbaycana. Əlbəttə ki, Mingəçevir şəhərində o vaxtı, 94-cü ildə qarışıqlıq olan bir müddət idi. O vəziyyətdə mənim həqiqətən də ehtiyacım var idi, çox. Ehtiyac üzündən bu hal-hazırda ölüm hökmünə məhkum olduğum cinayəti törətdim. Qonşuluqda bir ana-bala ailə yaşayır. Həmən mənə bunu deyən dostum demişdi ki, o evdə çoxlu qızıl pul var. Gedib balası evdə olmayanda anasına biraz hədi qorxu gəlib pulları götürmək olar. Yerinə demişdim. Mən də getməmişdən əvvəl zəng elədim. Anası dedi ki, qızım şey gedib evdə tək. Mən gəldim qapını döydüm, içəri girəndə gördüm ki, ikisi deyil. Anası mənə yalan demişdi. Və vəziyyət elə alındı ki, mən məcburiyyət qarşısında qaldım. Hətta özüm o hadisədən şikəst qalmışam. Bıçağı anasının əlindən alanda barmaqlarımın dördü də kəsilmişdi. İkisi sağaldı, ikisi hələ də şikəstdir. Bəli, mən
özün 3 bıçak yarası aldım. Onlara çok sayılı bıçak zərbəsi vuraraq ikisini de öldürdüm. Bəxtiyar törətdiyi cinayətə görə ən ağır cəzaya, ölüm hökmünə məhkum edilib. Hali mənim tutdular. Məhkəmə hökm qətidir, ölüm hökmü. Güllə korpusunda ölüm hökmü altında olanda insan ölümə daha yaxın olur. Ölümə daha yaxın olan insan Allaha da daha yaxın olur. Mən orada Allaha dərk elədim. Və 97-ci ilin 7 iyundan etibarən mən tövbə edib, ibadətə başladım və mən həqiqətən də onda mən hiss elədim ki, o vaxt ki mən məndən uzaqlaşdı. Adam öldürən mən məndən uzaqlaşdı. Mən artıq ona kənardan baxıram. Qorxa-qorxa baxıram. Bunu hələ qalan bulaşım. Mən cinayətim yadıma düşəndə mən Həmən mənə yaxınlaşmaq istəyir, mən onu uzaqlaşdırıram. Mənlə tövbəmin arasına girir. Mən hal-hazırda kamerada qarışqanı belə öldürürəm. Biz həyat verməmişik ki, insan həyatını alır. O nə qədər günahkar, nə qədər pis insan olsa da ona verən həyatı ondan nə vaxt bilsə o vaxtı da alacaq. Bizim nə həddimiz. Elədiyim cinayətə görə cəzamı aldım. Ölüm hökmünə məhkum oldum mən. Bir müddətdən sonra ölüm hökmü ləğv olunaraq ömürlü həbslə əvəz olunub. O həmən günün sevincini belə xatırlayır. Allah Eydar Əliyevə qəni-qəni rəhmət eləsin, ölüm hökmünü ləğv elədi 98-ci ilin 10 fevralda. Bu mənim ikinci doğum günüm oldu. Mən hər il 10 fevral 98-ci ili yeni bir ad günü kimi mən qeyd eləyirəm. Ölüm korpusunda elə bir rejim var idi ki, orada hətta milçəyin səsini belə eşidərdim. O qədər sakitliyirdi. Biz orada, mən 3 il ölüm hökmü altında güllələnməni gözləmişəm. Biz orada elə bir hisslə keçirdik ki, koridorun o başına gələn adamın ayaq səsini bilirdik ki, gələn kimdir. Və güllələnəyimi aparırlar, yoxsa mı görüşəmi aparırlar. Həmən günü korpusun starşinası Şahin müəllim koridorda dedi ki, gözünüz aydın olsun, ölürlər. Kəfəni yırtdınız. Sizi ikinci bir şans verildi. Heydər Əliyev ölüm hökmünü ləğv elədi. Və o hissi gərək ölüm hökmü altında oturan insan hiss edə bilər. Bu necə bir hissi? Sanki elə bil ki, təzədən dünyaya gəldi. Təzədən ikinci bir şans verildi insana yaşamağa. Bəxtiyar ölüm hökmü almamışdan bir müddət əvvəl Rusiyada məhkumluq həyatı da yaşayıb. Oranın həbsxanaları ilə Azərbaycan həbsxanalarının fərqini də yaxşı bilir. Bəli, əfirlərdə görürük, Rusiyada necə ömürlər saxlayırlar. Mən Rusiyanın 8 türməsində olmuşam. Azərbaycan kimi, mən həmişə deyirəm, millətimin ən pisinə qurban olam. Bizim millət kimi ikinci bir millət yoxdur, öz millətinə istiqamlı olan. Həddindən artıq fərq var, çox. Bizdə orada hətta başını qaldırıb nəzarətçinin üzünə baxmaq ixtiyar verir, icazə verir. Ustaq nədir nəzarətçinin üzünü görsün, başın aşağı kameradan çıxırdın gəzintiyə, gedirdin başı aşağı gəlirdin. Orada hətta
nəzarətçi Rus, dustaq Rus. Amma dustaqdı deyənə orada insan davranışı yox. Deyim ki, bu mənim millətimdir. Yox, orada elə ki. Amma bizdə, şükür Allah, mən 23 ildir burada, mənim gələnim yox, gedənim yox. Mənim atam da, qardaşım da, mənim qohumum da, əqrabam da buradan. Buranın işçiləridir, buranın nəzarətçiləridir, buranın rəhbərləridir. Yeri düşəndə əl tutarlar, yeri düşəndə kömək edərlər, dərdimə sərmə yox. Bəxtiyar ölüm hökmünün qorxusunu da yaşayıb, ömürlük cəzanın ağrısını da. Bəzən cəmiyyətdə ölüm hökmünün yenidən bərpası haqda fikirlər də səslənir. Hər iki hökmün ağrısını çəkən bu məhkumdan ömürlük həbsin ölüm hökmündən fərqi haqqında düşüncələrini soruşdu. Nə deyim, Müvaiz müəllim, mən ölüm hökmü altında olan bir insan kimi birdən mən buna desəm ki, hə, kimilərinsə xoşuna gəlməyəcək. Desəm ki, yox, yenə də kimilərinsə xoşuna gəlməyəcək. Amma mən o ölüm hökmünü bərpa elətdirmək insanlar üçün mən bir dənə onu deyə bilərəm ki, siz elə bilməyin ki, ölüm hökmü ağır cəzadır. Xeyr, ən ağır cəzadır. Ölüm hökmü bir dənə güllədir, buldular, getdim. Ancaq ömürlük həbs cəzası altında qalıb hər gün, hər saniyə, hər dəqiqə oturub. Ömürlük həbs nədir? Ölənə kimi ölüm hökmünə məhkum olunmuş insan. Bu da ölüm hökmüdür. Lakin bu ondan ağırdır. Ona görə də mən ölüm hökmünü bərpa elətdirmək İstəyən insanlara müraciət edib deyərdim ki, siz bununla ona yüngül cəza verirsiniz. Ölüm hökmünü bərpa elətdirməklə. Xeyr, qoyun elə ömürlük qalsın. Qoy qalsın ki, o ömürlük, burada mən demirəm, nə qədər yaxşı şərait olsa azadlığın yerini heç nə verə bilməz. Heç nə verə bilməz. Mən bir gün azadlıqda olmaq üçün yerdə qalan ömrümü fəda verərdim. Ta ki, bir gün çıxım azad olum. Dörd var arasında illərlə qalıb ölümünü gözləmək ömürlük. Bu ölüm hökmündən ağırdır. Məhkum üçün ən vacib məsələ tənha qalmamasıdır, yəni unudulmamasıdır. Vaxtaşırı yanına gələn dost tanış, qohum əqraba məhkumun cəza müddətini bir anlığa olsa da unutdurur. Bəxtiyarın yanına gəlib gedən, halını yoxlayan demək olar ki, yoxdur. Adətən insan öləndə qəbrinin üstünə bir il, iki ildən artıq getmirlər. Biz ölmüş insanlarıq, ömürlük həbs. Qəbir sandıqdayıq. Var, min geçə bilim. 90% mənim qohum əqrabamdır. Qardaşım var, bacım var, bacım uşaqları var. Təzə-təzə zəngimə cavab verir. İndi heç zəngimə də cavab vermirlər. Zəng eləyirəm, zəngimə də cavab vermir. Tək bir əmim nəvəsi var. O gəlir imkanı daxilində. Bağlama göndərir. O da başa düşür məni. Tək bir Elbrus əmim oğlu var, əmim nəvəsi. Bir tək odur məni yaşadan burada. Yoxsa, nə deyim valla? Zəng eləyirəm, utanırlar mı, cavab vermirlər, gələ bilmədikləri üçün, gəlmək istəmədikləri üçün. Mən nə deyə bilərəm valla? Amma yenə də burada bizi yaşadan evdəkilərdir, qohum əqrabadır. Çox musa, iki aydan bir hiss edirsən ki, səni yada salan var. Bəxtiyar
həbs olunmamışdan əvvəl ailəli olub, bir uşaq da var. Amma tutduğu həyat yolu onu ailəsindən, ailəsini də ondan ayrı salıb. Ən böyük faciə odur ki, Rusiyada qalan ailəsi onun sağ olmasını bilmir. Ailəliyəm, mənim ailəm, elə bilir mən ölmüşəm. Mənim yoldaşım, oğlum, oğlumun hal-hazırda 29 yaşı var, müstəntiq. 95-ci ildə gedib Uskut şəhərinə yoldaşımın ifadə alanda deyib ki, onu güllələyəcəyik. Mən hələ də tapa bilmirəm. Nə oğlumu, nə yoldaşımı. Onlar elə bilir, mən ölmüşəm. Heç bir əlavə yoxdur, bilmirlər. Tapa bilmirəm, dedim, bəlkə sizin sayənizdə, bəlkə bu verilişə baxarlar. Kimsə görə, ola bilsin ki, Rusiyada da baxarlar bu verilişə. Bu zəvallı məhkum rezonansın yaratdığı imkandan istifadə edib öz ailəsinə üz tutdu. 24 ildə itirdiyi ailəsini tapmağa cəhd elədi. Bu faciəli mənzərə bir daha sübut elədi ki, daima ölümün zəhmi ilə yaşayan məhkumlar ümidlərini heç vaxt itirmir. Cəfərov Elçin Bəxtiyaroğlu oğlundur. Cəfərova Zöhrə Tamirovna yoldaşındır. Zəhrə, əgər məni həqiqətən də eşidirsənsə, bilmən, qismət Allahdandır, bəlkə görürsən, mən sağam, sizin üçün çox həddinə vardır, çox darıxıram, oğlum üçün darıxıram, Elçin üçün darıxıram. Bağışlayın məni ki, mən sizə bu cür, bu vəziyyətdə müraciət edirəm, əlbəttə. Cinayət törətmişəm, həddindən artıq da peşmanam. Mən buna görə qınamayım, xahiş edirəm. Xahiş edirəm, heç olmasa mənə bir səs verin. Mən buradan İrkutsk vilayətinin Uskut şəhərində yaşayan həmvətənlərimə müraciət edirəm. Sizdən artıq dərəcədə xahiş edirəm, bəlkə Uskut şəhərində Svirdlova 18, mənzil 218-də mən yaşamışam, orada mən yoldaşımla, oğlumla yaşamışam. O vaxtı yoldaşımın, oğlumun 4 yaşı var idi Elçinin, indi artıq böyüyüb. Bəlkə onların yerini biləsiniz, bəlkə haradadılar, xahiş edirəm, onları tapın mənim üçün. Sizdən artıq dərəcədə xahiş edirəm. Səbirsizliklə, mən neçədir gözləyirdim ki, gəlin sizin verilişə çıxa bilin, bəlkə kimsə görə eşidən, yoldaşım, oğlum xəbər tutan mənə ki, atam sağdır, yoldaşım sağdır. Ömürlük məhkumlarla söhbətin sonunda ənənəvi olaraq birdən azadlığa çıxsan, həbsxanadan birbaşa hara yollanarsan sualını veririk. Bu dəfə də ənənəni pozmadı. Çünki bir-birinə bənzəməyən taliyə yaşayan bu məhkumların cavabları da bənzərsiz olur.
Heydər Əliyevin məzarını ziyarət eləməyə gedərdim. Ölüm hökmünü ləğv eləyər. Bizə yaşamağa imkan yaradan insanın məzarını ziyarət eləməyə gedərdim. Oradansa birbaşa Tərtər rayonun Səhrabat kəndinə gedərdim. Çünki 11 ildir bir nənənin çörəyini yiyirəm. 11 ildir pensiyasından hər 3 aydan bir bizə ruzu gətirir. Mənimlə qamrəyəndəşim nənəsini. Onun haqqını ödəmək üçün gedib onun qulluğunda qalır. Yerdə qalan ömrünü onun həyətində, bacasında, malına, heyvanına baxardım. Qulluğunda durub yediyim 11 il çörəyin haqqını qaytarmaq. Nənəm haqqını mənə halal eləmək. 11 ildə çörəyi yiyirəm. Aynen. Elmir anəmə haqqımı halal edir. Qohum əqrabam gəlmədi. Onların çörəyini yiyəmədi. Sizin çörəyini yiyəmədi. Kamera yoldaşım İsmail olmalı. Ona anasıdır, biz nənədir. Bu məhkum düz 3 il ölüm hökmünün ağırlığı altında hər gün öz həyatını itirəcəyindən qorxa-qorxa yaşayıb. O 20 ildən də çoxdur ki, ömürlük məhkum kimi əzab çəkir. Bu dözülməz taley yaşantısında o ən çox kimdə günah görür? Bilirsiniz, müəllim, Allah Taala deyir ki, Allah heç kim, heç bir bəndəsinə pislik eləmir. Allah hamıya yaxşılıq edir. Sadəcə insan özü özünə pislik edir. Əgər mən bu günə gəlib çıxmışam ki, günahkar özümlə, nəfsimin qurbanı olmuşam. Cinayət törətmişəm. Mən heç kimi özümdən başqa günahlandıra bilmərəm. Şükür bu günə. Şükür bu günə mən hərdən fikirləşirəm ki, bəlkə də Allahı tanımaq üçün, ibadət eləmək üçün mən bütün bu əzabları, əziyyətləri keçməliyim. Keçməliyim ki, gəlim Allahı tanıyım. Gündə 5 vaxt Allahıma ibadət eləyirəm, Allahıma şükür eləyirəm. Nə deyim, Mariz Məlim? Qismət, mənim də bəxtim belə yazılıb. Bu da iki nəfərin ölümündə təqsirli bilinən, 20 ildən çox cəza çəkən ömürlük məhkum Bəxtiyar Cəfərovun həbsxana hekayəsi. Bəxtiyar indi taleyinin bəxtiyarlığını yox, bəxti qaralığını yaşayır. O, bu dözülməz dərdi ömrünün sonuna kimi yaşamalı olacaq. Çünki o, ömürlük məhkumdur. Rezonans göstərdi. Allah göstərməsin.